Videoya keçməzdən əvvəl kanala abone olmağı və videonu bəyənməyi unutmayın. Azərbaycan ordusunun mövqelerini ateşə tutan Ermənistan silahlı qüvvələrinin bölmələrinə qarşı cavab ateşi açılıb. Bu barədə AXAR, Azra Müdafiə Nazirliyindən bildirilib. Azərbaycan ordusu tərəfindən Ermənistan silahlı qüvvələrinin Basarkeçər rayonunun yuxarı Şorça istiqamətində mövqelerinin ateşə tutulması ilə bağlı erməni mətbuatının yaydığı məlumatı şərh edərək Müdafiə Nazirliyindən bildiriblər ki, Azərbaycan ordusunun mövqelerini ateşə tutan Ermənistan silahlı qüvvələrinin bölmələrinə qarşı cavab ateşi açılıb. Bundan sonra da bölmələrimiz tərəfindən adekvat cavab tədbirləri görüləcək. Bundan əvvəl martın 8-i saat 21:30-dan martın 9-u saat 04:15-dək ordumuzun Azərbaycan-Ermənistan şərti sərhədində və Qarabağ iqtisadi rayonunda yerləşən mövqeləri 23 dəfə ateşə tutulub. Ermənistan silahlı qüvvələrinin bölmələri İstisu, Basarkeçər rayonunun yuxarı Şorca, aşağı Şorca, Günəşli, Əzizli yaşayış məntəqələri və Çəmbərək rayonu istiqamətlərində yerləşən mövqelərindən Azərbaycan ordusunun Kəlbəcər rayonunun İstisu, Zeylik, Molla Bayramlı, Yerlicə, Yuxarı Ayrım, Daşkəsən rayonunun Astaf, Gədəbəy rayonunun Zamanlı və Göyəmli yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərini müxtəlif çaplı atıcı silahlardan fasilələrlə ateşə tutub. Bundan başqa Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstəsinin üzvləri tərəfindən Azərbaycan ordusunun Xocavənd, Laçın, Xocalı rayonları və Şuşa şəhəri istiqamətlərində yerləşən mövqeləri də fasilələrlə ateşə tutulub. Ordumuzun bölmələri tərəfindən qeyd olunan bütün istiqamətlər üzrə adekvat cavab tədbirləri görülüb. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.